Salam, dəyərli 4-cü sinif şagirdləri. Mən məntiq müəllimi Ağayev Aytaç. Bu gün sizə şifrəli əməllər mövzusunu izah edəcəyəm. Gəlin başlayaq birinci test nümunəmizdən. Bizə belə bir toplama əməli verilib. Biz başlayırıq təkliklərdən. Topluyoruz 8 ilə 8-i topladıqda 16 edir. Yazırıq 6 və 1 yadda qalır. Burdan kənardan yazırıq. Sonra 5 + 0 edir 5. Yadımızda qalan biri də gəlirik üstünə edir 6. Həqiqətən də baxın, burada 2 iki fiqurdakı ikisi də eyni idi və burada 2 iki rəqəmli ikisi də eyni alındı, 6 və 6. Sonra keçirik bura. 0 üstünə 8 gəldikdə 8 edir. Doğrudur. 7, burada da baxın, 7 alınıb. Demək bura 7 imiş ki, olduğu kimi gəlib bura və 7 yazılır. Deməli bizim üçbucağımız 7 oldu. Kub fiqurumuz 6 olmuşdu. Burada yazırıq 6-nı. Və baxırıq. 7 üstə 6 gəldikdə 13 edir. 13-ü vurduqda 6-ya edir 78. Və düzgün cavab variantımız A variantı olur. Keçirik ikinci test tapşırığımıza. Belə bir toplama əməli verilib bizə. 2 ədəd. Deməli, biz başlayırıq 1-dən. Əvvəlcə təkliklərdən başlayırıq. Deməli, 2-nin üstünə neçə gəldikdə 2 edər. Əlbəttə ki, 2-nin üstünə belə 0 gəlsək, yenə 2 edir. Demək, bu fiqur 0-dır və burada da eyni fiqurdan olduğu üçün burada 0 yazırıq. Və 0-ın üstünə 0 gəldikdə 0 edir həqiqətən də. Sonra keçirik bura. 5-in üstünə neçə gəlsək 7 edər. 5-in üstünə 2 gəlsək 7 edir. Sonra 4-ün üstünə neçə gəldikdə 6 edər? 2 gəldikdə. Və həqiqətən də burada 2 fiqur da eyni olduğu üçün ikisi də 2-yə bərabər olmalı idi və yoxladıq, gördük ki, həqiqətən də doğrudur. Sonra keçirik. Bizə burada yerinə qoyuruq tapmığımız fiqurları və verilən əməli yerinə yetiririk. Üçbucağımız 0-a bərabər idi, yumru isə 2-yə bərabər idi yazırıq və topluyuruq. 7-nin üstünə 0 gəldikdə 7 edir, həqiqətən də doğrudur. 4-ün üstünə 2 gəldikdə 6 edir və 3-ü olduğu kimi gəldi bura. Həqiqətən də verilən test tapşırığı doğru olduğunu sübut etdik. Və bizdən soruşurdu ki, bu fiqurlar hansı rəqəmlərə uyğundur? Yumrumuz 2 oldu, üçcağımız isə 0 oldu. Və düzgün cavabımız B variantı. Keçirik 3-cü tapşırığımıza əvvəlki ilə bir əməli verib. Nəyi nəyə vursaq girməyədir? Və nə ilə nəyi vurduqda 25 edir? Təbii ki, 25, 25 5 ilə 5-in hasilidir. Yəni 25-in vuruqları 5 ilə 5-dir. 5, 5 yazırıq. Demək B-miz 5-ə bərabər oldu. Artıq tapdıq. Nəyi 5-ə vurduqda girməyədir? Bunu tapmaq üçün 20-ni 5-ə bölürük, edir 4 yazırıq bura. Deməli 4-ü 5-ə vurduqda 20-dir. Biz artıq tapdıq A ilə B nəyə bərabərdir? Gətirib ikinci əməlimizdə yerinə qoyuruq. A-mız 4, B-miz 5 olduğundan yazırıq eyni qayda ilə burda da yazırıq 5. Həqiqətən də topladıqda görürük ki 4-lə 5-i topladıqda 9 alınır. Demək biz artıq əməlimizi düzgün yerinə yetirmişik. Bizdən burada soruşur ki A ilə B-ni topladıqda neçə edir? A-mız 4 idi, B-miz 5 idi. 4 ilə 5-i topladıqda 9 edir və düzgün cavab variantımız C variantı olur. 4-cü tapşırığımızda belə bir sıxma əməli verib. Yenə başlayırıq təkliflərdən. Neçədən 6 çıxdıqda 8 qalır. Təbii ki, 8 ilə 6-nı topluyuruq. 8 ilə 6-nı topladıqda 14 edir. Burada 14 yazmamalıyıq. Yaza bilmərik. Ona görə ki, qayda belədir ki, burada 14 olması üçün burada 4 olmalıdır. Yəni üçbucaq fiqurunun yerində 4 olmalıdır. Və burdan bir ədəd götürüb bura qoyduqda 14 olur. Və 14-dən 6 çıxdıqda 8 qalır. Doğrudur. Biz burdan bir ədəd götürmüşdük. Burda neçə qalmışdı? 2. 2-dən 6 çıxa bilmərik. Ona görə yenə burdan yüzlüklər mərtəbəsindən bir vahid götürürük. Edir 12. 12-dən 6 çıxdıqda 6 qalır. Doğrudur. Burdan bir vahid götürmüşdük. Burda ona görə də 1 qalıb. 1-dən nə çıxdıqda 1 qalır. 1-dən 0 çıxsaq elə 1-in özü qalır. Ona görə də bizim kub fiqurumuz 0 oldu. Və 6 olduğu kimi bura gəldi. Biz artıq rəqəmlərimizi tapdıq və qoyuruq burda yerinə. Üçbucaqımız 4, kubumuz 0 və üçbucaq 4. Dörd. Bunu 4-ə vurduqda neçə edər? Gəlin tapaq. 4-ü 4-ə vurduqda 16 edir. 6-nı yazırıq, 1 yadda qalır. 4-ü 0-a vurduqda 0, 1-i gəldik üstünə edir 1. 4-ü 4-ə vurduqda 16-dır və yazırıq 16. Demək, cavabımız 1616 və cavab B variantı. 5-ci test tapşırığımızda belə bir vurma əməli verib. Deməli, 3-ü 6-ya vurduqda 18 edir. Biz 8-i yazırıq bura. Deməli artıq biz tapdıq kub fiqurumuz 8-dir. Bir yadda qalır. Sonra 3-ü nəyə vursaq və üstünə 1 gəlsək 7 edər. Yəni elə bil ki, təsəvvür edin, burada bir qalıq 1 var. 3-ü nəyə vur? Qalıq biri 7-dən çıxırıq. Qalır 6. Yəni 3-ü nəyə vurduqda 6 edər? Demək, 2-yə vurduqda 6 edir. Baxın, 3-ü 2-yə vurduq 6, üstünə yadımızda qalan 1-i gəllik edir 7. Həqiqətən də düz biz sübut elədik ki, əməlimiz düzdür. Sonra artıq biz tapdıq, üçbucaqımız 2-dir. Burada qeyd edirik kubum çıxma əməli verir. Başlayırıq təhlil etdən 6-dan 3 çıxdıqda neçə qalır? 3 qalır. Aha, ürəyimiz 3 oldu. Sonra 7-dən 7 çıxdıqda 0 qalır. Sonra 2-dən neçə çıxsa çıxdığımız rəqəm alınar. Gəlin baxaq. 2 nə 2 nədir? 1-lə 1-in birin cəmi. Demək 2-dən biz 1 çıxırıq 1 qalır. Baxın, ikisi də eyni rəqəm olmalı idi, eyni rəqəm oldu. Burada da 3 gəlib, demək bura 3 imiş ki, elə 3 də gəlib bura. Və baxın, əslində biz bunu burada 3 tapdıqda bilmə, bilərdik ki, burada da 3-dür. Amma belə də tapmaq olar, belə də tapmaq olar. Bizə lazım idi ki, biz fiquru tapaq və tapdıq. Və sübut elədik ki, əməlimiz də doğrudur. Gəlin yazaq. Yumru fiqurumuz 1, ürək fiqurumuz 3. İndi əməlimizi həll edirik. Üçbucaq, deməli, yazdığı belə. 2-ni vurduqda 8-ə 16, üstünə gəldik. 3-ü vurduqda 1-ə 3 və 16 ilə 3-ü topladıqda 19 edir. Düzgün cavabımız A variantı. Təbii ki, də əvvəlcə vurma əməli olunur. Sonra toplama əməli olunur. Bunu yaddımızda saxlayaq. Sağ olun, salamat qalın.